Salamlar, hamınızı xoş gördük. Bugün danışırıq OBS Studio proqramı haqqında. Maraqlısı budur ki, OBS Studio'nu çəkmək üçün başqa bir proqramdan istifadə edirəm. Yəni, normalda videoları OBS-lə çəkirəm. Ona görə səsdə bir problem olsa, yəni keyfiyyətində və s.sində bilin ki, yəni çəkiliş başqa proqramla aparıldığına görədir. İlk öncə OBS-i tapaq. OBS Studio yazdığınız zaman obsproject.com-dan burada 3 əməliyyat sistemi üçün Windows olan versiyanı yükləyirik. Buradan vurursunuz və yüklənmə başlayır. Mən az öncə yükləmişdim, ona görə məndə burada yükləmələrdə qalır. Mən bunu cancel edəcəm. Show in folder, ustanovkası buradır. Və yes deyirsiniz. Adi proqram yükləmə qaydasına görə next. Ondan sonra next. Ondan sonra disk olaraq D-ni seçməyiniz məsləhətdir. Çünki OBS-də çoxlu fayl zaps edirik. Və ona görə də D olsun ki, tez-tez sizi problemlə üz-üzə qoymasın. Çünki OBS-in faylları çox yer tutur. Ona görə hansı diskinizdə yer çoxdursa ora verin OBS-i. Özündə ustanovkasında və s. Ondan sonra da dəyişdirə bilərsiniz. Yəni, buradan da verməyiniz məsləhətdir. Ondan sonra install vuraq. İnstall prosesi gedir. Və salam. Burada hər şey hazırdır. Finish vurduq. Və gözləyirik OBS-in açılmağını. OBS açıldı. Hər şey qaydasında. Bunu bağladıq. Buna ehtiyacımız yoxdur artıq. Və OBS ilk öncə pəncərəsi belə görünür. Gəlin, indi bu pəncərənin detalları ilə tanış olaq. Əsas məsələ ilk öncə dildən başlayaq. Dil necə dəyişirik. Burada qıraqda settings bölməsi var. Settings-dən daxil oluruq. Buradan general bölməsindən dil birincidir. English və ya başqa bir dil özünü seçə bilirsiniz. Teması bu dəqiqə darkdır. Default olaraq dark gəlir. Amma siz sistemdə qoya bilərsiniz. Məsələn, sistem qoyub apply vurduğunuz zaman görüntü belə olur. Mən darkı xoşlayıram. Prosto video çəkməklə bağlı olaraq, bugün xüsusi olaraq light tema ilə video çəkəcəyik. Burada deməli, əsas məsələ nədən ibarətdir? İlk öncə bir şey başa düşürük. Burada da profillər, səhnələr, bir də mənbələr var. Bunlar birinci başa düşməyə çalışaq. Profil nə deməkdir? Təsəvvür edin ki, bir evdə iki nəfər var və bu iki nəfər ayrı-ayrı məqsəd üçün OBS istifadə edir. Misal üçün, biri bundan video dərs çəkir, biri bundan canlı yayım aparır. Və ya biri bundan, misal üçün, mobil üçün çəkiliş aparır, biri bundan, misal üçün, deyək, kompüter üçün çəkiliş aparır. Müxtəlif məqsədlər üçün OBS istifadə edən müxtəlif adamlar var. Bu zaman profildə həmin adamların hərəsi özünə yeni bir profil yaradır. New profil deyirsiniz, yaradırsınız profil. Yəni, profil bir növ sizin üçün iş mühitidir. Belə bir şey. Biz də hal-hazırda mövcud profilin üzərindən gedəcəyik, yəni o detallara keçmirik. Amma səhnələri bilmək vacibdir. Səhnələr nə deməkdir? Misal üçün, bəzən olur ki, OBS-də burada vəbşə səhnə olmur. Ona görə çəkişdə problem olur. Misal üçün, səhnəni sildiyim zaman, baxın, remove. Bax, deyir ki, this needs to be at least one scene. Yəni, ən azı bir səhnə olmalıdır. Sonuncu səhnəni silmir. Amma adını dəyişə bilirsiniz. Mütləq bir səhnə həmişə üstündə olur. Səhnə nədir? Səhnə nəyə lazımdır? Bir neçə səhnəniz olduğu zaman səhnələr arası keçid verə bilirsiniz. Yəni, misal üçün, iki ekranınız var. Birində kino gedir, birində siz görünürsünüz. Kinonu şərh edirsiniz. Arada kinonu göstərirsiniz. Arada siz özünüzü göstərirsiniz. Bu artıq səhnələrdir. Yəni, səhnələrin keçidini bu şəkildə tənzimləyirsiniz. Bir neçə səhnə ilə eyni vaxtda işləmək imkanınız var. Məsələn, səhnə 2 fikir verin, hazırdır. Səhnə 3 hazırdır. 3 səhnə ilə işləyirsiniz. Misal üçün, yenə deyirəm, birində kino gedir, birində, misal üçün, deyək, dostlarınız yığışıb baxırlar, birində siz bunları bir-bir ekrana verirsiniz ki, yəni, misal üçün, kinonun bu hissəsində mən belə güldüm, dostlarım belə güldü və s. bu cürdür. Ondan sonra ikinci nədir? İkinci mənbələrdir. Yadınızı saxlayın ki, hər bir səhnənin öz içində ayrı-ayrı mənbələr olur. Mənbə nədir? Yəni, mən görüntünü hardan alacağım, səsi hardan alacağım və ya digər məsələləri hardan qəbul edəcəm? Yəni, bunlar hamısı mənbə gedir. Mənbə yerində plus vurduğunuz zaman burada bir neçə bəndlər var. Misal üçün, ilk öncə display capture, yəni ekran götürülməsi. Burada mən ona ad olaraq ekran verirəm. Çünki belə xoşlayıram ekran. Verdi ekran və OK dedik. Ekran gəldi. Baxın, burada əgər bir neçə ekranınız varsa, buradan müxtəlif ekranları seçə bilərsiniz. Misal üçün, display bölməsində məndə bir dənə ekran var. Köməkçi ekranımı indi qoşmamışam. Əgər qoşmuş olsaydım, köməkçi ekranım da burada görünürdü. Yəni, istəsəydim öz ekranımı çəkirdim, istəsəydim köməkçi ekranı çəkə bilirdim. Burada çəkiliş rejimi avtomatik qoyun qalsın. Ekranlarınızı tənzimləmədikdən sonra OK deyin.
Və bu şəkildə ekran bura düşür. Bəzən görürsünüz ki, ekran burada belə yerləşmir. Bax, belə yerləşir. Yəni, misal üçün belə, qırağı kəsik. Bu nə deməkdir? Yəni, ekranın görüntüsü ilə sizin ekran çəkən hissənizin ölçüsü uyğun gəlmir. Bu zaman qırağdakı qırmızı nöqtələrdən tutub bunu uyğunlaşdırırsınız ekranınızın içərisinə, yəni uyğun bir formada çəkilişə başlayırsınız. Bir də bunun çox sual verirsiniz. Misal üçün, bu güzgü effekti nədir? Bu güzgü effekti əslində məntiqlidir. Baxın, OBS bu ekranı çəkir. Bu ekranın içində bu ekran var, bu ekranın içində o birisi var və belə-belə bu sonsuzluğa qədər uzanıb gedir bu şəkildə. A, belə bir şeydir. Və burada mənbə bölməsindən daha nə əlavə edə bilərik? Plus vurduq mənbə bölməsinə. Mənbə bölməsindən əlavə edə bilərik bura şəkil. Misal üçün təsəvvür edirik ki, bizim hər hansı bir belə deyək də ekran qırağına qoymaq üçün bir ikonumuz və ya bir rəmzimiz var. Bunu ekran qırağına necə qoyacaq? Plus vurursunuz, buradan image seçirsiniz, şəkil. Misal üçün şəkil yerinə mən yazacağam bayraq. Bayraq yazdıq. OK dedik və bayrağı axtarır. Browse vurursunuz. Məsələn mən bayrağı yükləmişdim, RoboGestol'da olmalı idi burada. Open dedik. Bayrağı götürdü. Buradan deyir ki, upload image when not showing. Əgər görünmürsə şəkili təzdən yüklə, bu bəndi aktivləşdirə bilərsiniz. Yaxşı şeydir bu. Və OK deyirsiniz. Və bu zaman bayraq düşür bura. Misal üçün, bayrağın yerini dəyişə bilərsiniz, bu qırağı qoya bilərsiniz, bayrağı böyüdə bilərsiniz bir qədər, lap da kiçildə bilərsiniz. Yəni, bütün bunlar hamısı sizindir. Bu bayrağın yerində təbii ki, sizin logotipiniz ola bilər, sizin adınız ola bilər və ya bir başqa şəkil ola bilər. Yəni, bunları eləmək mümkündür. Bir də bir şey fikir verin. Burada həm bayrağın, həm də bu pəncərənin qırağında qırmızı nöqtələr var. Bu deməkdir ki, onlar redaktiyə hazırdılar. Əgər mən buradakı kilic işarəsini vursam, onların redaktiyə imkanlarını söndürürəm. Yəni, üzərlərinə gələndə onları redaktiyə eləyə bilmirəm. Başqa nə əlavə eləyə bilərik buradan? Buradan çox şey əlavə eləmək olar. Burada slideshow da gətirmək olur. Mən sizə teksti göstərmək istəyirəm. Buradan tekst bölməsinə daxil olursunuz. Misal üçün, mən burada sadəcə yerə adını tekst yazacağım. Siz ürəyinizdə istəyir yazın. Tekst yazdıq, OK dedik. Və burada tekst olaraq yazırsınız ki, canlı yayıma xoş gəldiniz. Canlı yayıma xoş gəldiniz. Belə bir şeylər yazdıq. Nöqtə qoyaq. Bəli, canlı yayıma xoş gəldiniz dedik. Və buradan front olaraq tipini dəyişə bilərsiniz. Yəni, müxtəlif frontlar var burada. Burada baxırsınız, ölçülərini dəyişə bilərsiniz. Kiçik qoya bilərsiniz, böyük qoya bilərsiniz. Bəli, sizə asıl olan bir şeylərdir. Və salam, sözləri yazdıq. Canlı yayıma xoş gəldiniz və s. OK dediniz. Bu sözlər düşdü ekranın bir yerinə. İndi çox balaca olduğu üçün biz bunları görmürük. Baxın, bax, oradadırlar. Fikir edin. Mən bunun şəkildə böyüdəndən sonra belə yaxşı görünmür. Niyə? Çünki ölçüsünü həddən artıq nə eləmişəm? Kiçiltmişəm. Ona görə də redaktə etmək üçün sağ düyməni vurursunuz. Yenidən properties, yəni xüsusiyyətlərinə girirsiniz. Select from bölməsindən, misal üçün, buna bir böyük ölçü təklif edirsiniz. Misal üçün, biraz da böyüdə bilərik. Misal 22, OK dedik və yenə də OK dedik və bu dəfə daha böyük, daha gözəl və daha canlı oldu. Yəni, daha da böyüdə bilərsiniz. Misal üçün, sizə əgər bu ölçü də uyğun deyilsə, təbii ki, yenə də böyütmə imkanınız var. Bu arada bütün sistemlərdə olduğu kimi, burada da Ctrl-Z verilmiş əməliyyatları geri qaytarmaq üçün istifadə olunur. Bunu da yadınıza saxlayın. Burada yazını biraz daha mən böyüdəcəm, çünki yazıya başqa işlərdə görmək fikrim var. Buradan yenə də daxil olacağım Select Font-a və buradan bunu qaldırıb eləyəcəm, misal üçün, bu ölçüdə və OK. Və bu dəfə daha gözəl və daha aydın görünür. OK dedim və buradan da bunu kiçildirəm. Bir dəqiqə görək. Kiçildə bilirikmi bunu bir qədər? Aha, biraz da kiçildək. Hətta olmadı. Bircə dəqiqə. Çox belə vaxt aparan işdir. Çünki ekranda biraz bunlar açıq oldu. Bunun hamısını gərək əllə eləyəsiniz. Belə. So, və salam. Bu da gözəl şəkildə durdu burada. Sonra bu ekrandakı belə deyək də yazını şəkili, belə deyək, başqa işlər də görmək olar bundan. Misal üçün, nə edə bilərsiniz? Bunu burada qaçan yazıya çevirə bilərik. Misal üçün, bu burada dayanıb, bu şəkildə. Mən istəyirəm ki, misal üçün, bu hərəkətli yazı olsun. Yəni, yerində dayanan yazı olmasın. Hərəkətli yazı etmək istəyirəmsə, sağ düyməni vururam. Sağ düymədən filtrlərə daxil oluram. Filtrlərə daxil olduqdan sonra sağ düyməni vururam, əd eləyirəm. Bundan sonra burada effekt yerində scroll var, yəni belə deyək daha gəzdirmək. Scrolla daxil oluram, scrolla bir qədər bunu artırıram və yazı başlayır getməyə və close deyirəm və bu şəkildə yazı artıq gəzən yazı olur. Rəngini də dəyişə bilərsiniz, yəni eyni yerdən, yəni sağ düyməni vurursunuz, buradan filtrlərə daxil olursunuz. Filtrə daxil olundan sonra buradan sağ düyməni vurub ona istədiyiniz filtri əlavə edə bilərsiniz. Yəni burada filtr çoxdur, özünüz araşdırın, color correction və s. də var. Bu videonun vaxtını bundan uzatmıram. Yazı getdi, şəkil getdi. İndi ekran görüntüsünə baxaq. Buradan plusu yenə vurursunuz. Buradan
Misal üçün, siz media source da əlavə edə bilərsiniz. Bunlar biraz daha advanced şeylərdir. Onlarla başınızı yormaq istəmirəm. Misal üçün, biz buradan öz görüntümüzü de əlavə edə bilərik. Misal üçün, video capture. Mən burada yazmaq istəyirəm ki, misal üçün, kamera. Yəni, bu mənim kameramdır. OK dedim və buradan mənim kameramı tapır. Yəni, məni tapır bir növ. Görüntünü məni görür. Və OK deyirik və məni artıq buraya əlavə edir. Mən əlavə edəndən sonra buradan özümü kiçildə bilərəm. Bu şəkildə bir yerə də özümü yerləşdirə bilərəm. Yəni, mən videonun müəllifi olaraq burada görünə bilərəm. Və bu video ilə də yenə bəzi işlər görmək olur. Bunu da deyim sizə. Misal üçün, kameranın üstündə sağ düyməni vurub, filtrlər daxil olduğunuz zaman buradan deməli iki cür filtrlər var. Audio-video filtrləri var. Yəni buradan audio-video filtrləri əlavə edə bilərsiniz. Aşağıdan isə effekt filtrləri var. Effekt filtrləri daha maraqlıdır. Misal üçün sizin görüntünüz işıqlı deyilsə bunu buradan düzəldə bilərsiniz. Misal üçün color correction-a daxil olursunuz, OK deyirsiniz. Və color correction-la misal üçün saturation-ı artıra bilərsiniz və ya brightness-ı azalda bilərsiniz və s. tənzimləmələri buradan edə bilərsiniz. Close. Burada ən maraqlısı isə bu arxa fonun silinməsidir. Əvvəla deyim ki, arxa fonu silmək üçün sizin mütləq şəkildə arxada bir fonunuz olmalıdır. Yəni misal üçün sarı divar və ya göy divar, hər hansı bir rəngdə divar olmalıdır arxada. Bunu eləmək üçün sağ düyməni yenə vurursunuz. Buradan filtrlər daxil olursunuz. Filtrlərdən sağ düyməni vurursunuz, add deyirsiniz. Add deyəndən sonra color correction, color correction bayaq etdik, təzən lazım deyil. Filtrlər deyəndən sonra buradan deməli chroma key, chroma key-ə daxil olursunuz və OK deyirsiniz. Bundan sonra burada deyir ki, arxa fon nə rəngdədir? Deyir ki, ilk olaraq üçünü özü verir. Green, blue, bir də magenta. Əgər sizin arxa fonunuz bunlardan heç biri deyilsə, bu arada məndə kimi arxa fonu heç nə eləmək olmur, çünki arxa fon bir rəngdə olmalıdır. Buradan custom deyirsiniz. Custom deyirsiniz və arxa fonun kodunu istəyir sizdən. Arxa fonun kodunu bilmirsinizsə, sizə ən yaxşı variant belə bir şey təklif edə bilərəm. Print screen vurun. Print screen vurandan sonra ekranın bir polyasını, yəni bir ərazisini çəkin. Yəni bir rəngdən ibarət olan bir ərazisini, belə deyim. Ondan sonra həmin çəkdiyiniz ərazini saxlayın raboçi stolda. Yəni hardasa bir yerdə, misal üçün burada. Adını 011111111 qoydum və save dedim, getdi ora. İndi ekranın həmin o görüntüsünün koduna baxmaq istəyirəm, rəng koduna. Yəni görüm həmin o ekran görüntüsünün rəng kodu neçədir. Bunu etmək üçün gəlirəm, deyirəm ki get deməli image deməli RGB kod deməli get yox, elə bir yazmayaq da. Yazaqdı get RGB deməli color code from image. Deməli şəkildən RGB color kodun alınması. Misal üçün image color picker var burada. Bu yaxşı saytdır. Buradan image color picker-ə daxil olursunuz. Burada belə bir şey var. Deyir hansı şəkilə baxacaq. Buradan şəkilə baxmaq üçün ekrandakı həmin o şəkili gətirib qoymalısınız bura. Bir dəqiqə mən bunu deməli bağlayım hələlik. Bunu da deməli bükək və ekrandakı şəkil. Deməli desktop, bunu da bu tərəfə qoyaq. Desktop 0111 dediyim buydu. Bunu gətirdim, qoydum bura. Bundan sonra mənə deyir ki, burada bir neçə rəng çaları var. Baxın, bir şəkilin üzərinə analiz edir. Burada bir neçə çalar olduğunu aşkarlayır. Əgər sizin şəkiliniz bir rəngdən ibarətdirsə, burada bir çalar verəcək. Məsəl üçün mən deyirəm ki, məsələn bura bax. Məsələn buranın rəngi nədir? Mənə deyir ki, buranın rəng kodu məsəl üçün hex sistemində budur. Bunu kopyalayıram. Həmin kopyaladığım rəng kodunu gətirirəm. Bir dəqiqə biz bura bir dənə təzədən girək. Biz də burada çıxmışdıq. Filtrlərə daxil olduq, chroma key-ə daxil olduq. Həmin o select color bölməsindən aşağıdan bizim rəng kodumuzu yapışdırdıq bura. OK dedik. Bu deyir ki, hə, bildim deyir. Deməli o rəng kodunu mən siləcəm. O rəng kodunu siləcəm deyirsə, deməli həmin o rəng kodunu nə edir? Artıq deməli silməyə başlayır. Baxın, çox həssasdır. Baxın, görürsünüzmü? Yəni mənim üzüm də həmin rəngə oxşadığı üçün demək olar ki, hamısını silməyə çalışır. Və əgər o sizin divarınızın rəngi isə, təbii ki, həmin o divarı təmizləyir. Yəni, bunun etdiyi çox sadə bir şeydir əslində. Hər hansı bir rəngi ona tapışırsınız ki, misal üçün, məndə arxa divar göydür. Göy başqa heç nə yoxdur burada, göyü sil. O da göyü silir. Göyü siləndən sonra nə olur? Sizin arxanızdakı divar görünmür, amma siz görünürsünüz. Yəni ki, sizin arxanızda nə obyekt varsa o seçilmir, amma siz özünüz videonun üzərində görünürsünüz. Ona görə də məsləhətdir ki, misal üçün, əgər geyiminiz tünddürsə, divarı açıq götürün və ya geyiminiz açıqdırsa, divarı tünd götürün. Yəni, kontrastın fərqli olmağına fikir verin ki, bu funksiya sizdə alınsın və işləsin. Bunu da deyəndən sonra, misal, bunları da kilitlədik. Burada bir şey də göstərim. Bunları söndürüb yandırmaq olur. Bir də hansı-hansının üstündədir buna qərar vermək olur. Misal üçün, gəlin təsəvvür eləyək ki, misal üçün deyək. Baxın, burada bayraq var idi. Bir dənə bayrağı, deməli, açım.
bayrağı açdıq. Təsəvvür edin ki, bayrağı gətirdim, qoydum bu yazının üzərinə. Baxın, yazı bayrağın üzəri ilə gedir. Yəni ki, bayraq altdadır, yazı üstdədir. Niyə? Çünki kanal olaraq bayrağın kanalı yazının kanalından daha aşağıdadır. Kanal deməyək də buna, yəni mənbəyin deyək. Əgər onu götürüb qabağa atsam, bu zaman artıq bayraq keçir qabağa. Yəni bu da vacibdir, bunu da bilməlisiniz. Buradan bu görüntüləri, gözləri söndürərək bunları söndürə bilərsiniz. Yəni hamısını söndürdüyünüz zaman təbii ki, heç nə qalmır, yəni heç bir görüntü almır, heç bir mənbədən bu şəkildə. Burada bizim mikrofonlarımızı görə bilirsiniz. Deməli, mən hal-hazırda öz mikrofonumu istifadə edirəm burada. İndi bu mikrofon tənzimləmələri və s. ilə bağlı biz settings bölməsinə keçməliyik. Settings bölməsini açırıq. Burada ilk öncə bizi general qarşılayır. Burada dil var idi və belə deyək, tema var idi, bunu dedik. Buradakı digər hissələr, əgər dili dəyişəndən sonra baxsanız, hamınız aydın olacaq. Yəni, burada danışılası bir şey yoxdur, çətin bir şey yoxdur. Stream bölməsi yayım üçündür. Yayım lazımdırsa, bunu əlavə olaraq sizə məlumat verirlər. Yəni, sizin proqramınızda yayım yoxdur, təlim proqramınızda ancaq recording var. Ona görə bu hissəyə baxmayacağım, geçməyəcəm. Output bölməsi maraqlıdır. Output bölməsində output mod adətən simple görünür. Amma bəzən olur ki, bizim bəzi problemlərimiz olur və biz advanced moda keçirik. Sizin üçün simple mod kifayətdir. Yəni, ehtiyacınız olmayacaq. Video bitrate-iniz yüksək olanda kompüteriniz daha naqruskada işləyir. Fayların getdiyi yer, faylar hardadırlar. Hal-hazırda faylar C-diskinə yığılırlar. Bu mənə sərf eləmir, çünki C-diskim tez zamanda dola bilər. Ona görə mən adətən faylarımı D-diskinə yerləşdirirəm və elə D-diskin içərisinə və ya oradakı hər hansı bir papqaya atıram. Burada deyir ki, create file name without space, yəni boşluqsuz fayl adı yarat. Bunu deyəndə faylın adındakı hissələrin arasında boşluq qoymur. Yəni bu da çox varaqlıdır. Fayl formatı olaraq MKV təklif olunur. MP4 də var, MOV da var, hətta FLV də var. Məsələdir ki, MKV verin. MKV verdiyiniz zaman bir neçə səs kanalını eyni vaxtda rahatlıqla işlədə bilirsiniz. Yəni bunun avantajları çoxdur. Detalları keçmək istəmirəm, amma çalışın ki, MKV olsun. Və bunların hamısını bitirəndən sonra apply vurub bu bölmədən çıxa bilərsiniz. Audio bölməsinə gəldik. Audio bölməsində bu yuxarı hissələrə dəyməyin. Buradan sadəcə qurğularınızı idarə edə bilərsiniz. Burada misal üçün mənim hal-hazırda 3 qurğum var. Belə deyək, default nədir? Default sistemin öz səsləridir. Yəni bildirişlərdir, vəsairələrdir, mouse kliklərdir. Bunlar hamısı defaultun içində gedir. Defaultu qoyduq, default açıqdır. Burada isə ikincisi built-in mikrofondur. Built-in mikrofon nədir? Yəni kompüterlərinizin öz içərisində olan mikrofon var. Bu mikrofonu aktivləşdirdiyiniz zaman bu artıq sizin içərdəki mikrofonunuz sayılır. Və bir də ki, əgər əlavə mikrofon qoşmuşsunuzsa, məndə olduğu kimi, burada da bunu görə bilərsiniz. Misal üçün, mənim əlavə mikrofonum var, mən də bunu burada görürəm. Ondan sonra display rate, burada digər məsələlərə fikir verməyin, bunların hamısını keçin və bu şəkildə apply vurun, qalsın burada. İndi keçək növbəti bölməyə, video bölməsinə. Video bölməsində ekran ölçüləri var. Burada iki hissə var. Bir base resolution var. Yəni, belə deyək də, radnoy deyək də buna. Sistemin deməyək, proqramın özünü çəkə bildiyi maksimum keyfiyyət deyək. Bu, burada görünür və burada sizin çıxış keyfiyyətinizdir. Bunu azalda bilərsiniz. Yəni, misal üçün, videonuz çox yer tutmasını istəyirsinizsə, kompüteriniz çox yüklənməsini istəyirsinizsə, bunu azalda bilərsiniz. Bir şey nəzərinizə çatdırım ki, ümumiyyətlə, OBS işə düşdükdən sonra, əgər yetərincə keyfiyyətli formatda video zapis edirsinizsə, bu zaman kompüteriniz razətkası qoşulmuş Niva kimi olur. Yəni, bir qədər ağırlıq hissi olunur. Əməlli başlı fanlarda və s. də bunu hiss edirsiniz ki, yəni ağır bir iş gedir və bir bazı donma halları ola bilər, əgər kompüteriniz zəifdirsə. Ona görə bura fikir verin. Əgər elə bir problem varsa, bura keçib ilk öncə bu keyfiyyət parametrlərini aşağı salın ki, keyfiyyətsiz video çəkilsin. Niyə keyfiyyətsiz video çəkilsin deyirəm? Çünki bəzən biz təlimçilər bunu təlimlər çəkmək üçün istifadə edirik. O zaman 4 saatlıq təlimi, misal üçün deyirəm, çox yüksək keyfiyyətlə çəkəndə harcısı 1-4 GB-a qədər fayl edir və kompüteriniz çox naqruskada işləyir. Ona görə buradan həmin tənzimləri azalda bilərsiniz. Bir də ki, burada FPS var. FPS-i də izah edeyim. FPS frame per second, yəni 1 saniyədə gedən framelərin sayıdır. FPS yüksək olanda görüntü daha canlı olur. FPS aşağı olanda görüntü daha qırılğan olur, yəni qırıq-qırıq olur. Amma normalda təlim çəkərkən 10 FPS və ya 20 FPS bizim üçün kifayət olur. Çünki FPS dəyəri yüksəldikcə, yəni prosesorunuzun və videokartanızın belə deyək də, iş qabiliyyətində çətinliklər müşahidə olunur. Xüsusilə də əgər əlavə videokartanız yoxdursa, yəni ana lövhə üzərindəki videokartanı istifadə edirsinizsə, bu məsələ sizi çox çətinliyə sala bilər. Qarşısında PAL yazılanlara fikir verin. PAL olanlar ağ-qara görüntülərdir.
Burada aydın məsəl ki 20 FPS, 10 FPS zayıf görüntü uyğun gəlir, 60 FPS isə maksimum görüntü uyğun gəlir. Yəni 60 FPS o deməkdir ki, 1 saniyə ərzində ekrandan 60 kadr keçir və bu da çox canlı bir görüntü deməkdir. Bu belə, buradan hotkeys bölməsinə keçək. Misal üçün, mən burada görüntünü 1280x720 qoydum, olsun. Burada FPS biraz yüksək olsun. FPS 60 FPS, mən həmişə videolarımı belə çəkirəm. Mən də bunu 1280x720 qoyacağım, çünki mən videolarımı adətən bu formatda çəkirəm. Hotkeys çox maraqlıdır. Hotkeys nəyə lazımdır, bunu deyim. Baxın, bu hissədə görürsünüz qıraqda, burada Start Recording düyməsi var. Əgər siz onu vurub yayına başlayırsınızsa, bu zaman bu ekranın özü də yayıma düşür. Əgər bunun olmağını istəmirsinizsə, bu zaman qısa yol düyməsi təyin edə bilərsiniz. Misal üçün, mən burada Shift Y-ni, belə deyək də, qısa yol olaraq, sorry, Shift deyildi, Ctrl Y olacaq məndə. Onu dəyişdirmək istəmirəm. Ctrl Y-ni yayımı başlatma düyməsi və Ctrl D-ni yayımı bitirmə düyməsi eləyirəm. Pause olaraq da Ctrl P-dən istifadə edirəm və pauzu qaytarmaq üçün də Ctrl U-dan istifadə edirəm və bunlar mənim qısa yollarımdır. Yəni mən OBS-i açıq qoyduğum zaman ekranın hər hansı bir hissəsində olanda, məsəl üçün bir prezentasiya nümayiş etdirirəm və s. hər hansı bir yerdə bu düymələrdən istifadə edib yayımı başlada, pause edə, təzədən başlada və ya ümumiyyətlə dayandıra bilirəm. Yəni bunlar hamısı mənə imkan verir ki, klaviaturadan yayımı çox gözəl şəkildə idarə edeyim. Burada kombinasiya çoxdur. Yəni sizi yormuram. İstəsəniz başqa-başqa işlərlə də burada baxa bilərsiniz. Apply dedik və OK dedik. Burada Advanced bölməsi var. Advanced bölməsinə gəldik. Advanced bölməsi adından da göründüyü kimi çox advanced şeylər var burada. Yəni bu dəqiqə bunlarla sizin başınızı yormaq istəmirəm. Amma həqiqətən də burada olan şeylər sizin üçün çox vacibdir. Çox vacib deyəndə, əgər bu işin peşəkarsınızsa lazımdır, yoxsa elə-belə məşğul olursunuzsa, yəni video çəkirsinizsə, dərs hazırlayırsınızsa, o qədər də lazımınız olmayacaq. Apply dedik, OK dedik, bu pəncərə bağlandı. Burada bir qrup menülər də yuxarıda var. Baxın, burada fayl menüsü var. Fayl menüsündə show, deməli, profile folder, show settings folder, buradan da settings və s. məsələlərə toxuna bilirsiniz. Buradan edit bölməsi var, view bölməsi var. Bunların hamısı öz-özlüyündə ayrı-ayrı bölmələrdir. Yəni, hər birindən danışmaq müəyyən bir təlim mövzusudur. Ona görə buraları çox keçmirəm. Bir də bir şey diqqət yetirin. Həmçinin səhnələrin də üzərində sağ düyməni vuranda müəyyən menülər açılır və eyni menülər təbii ki, mənbələrin də üzərində açılır. Bayaq bir şey qeyd etmişdim. Baxın, biz bunu burada yan olaraq görürük. Baxın, biz bura kamera, bayraq, mətn və ekran əlavə elədik. Bunların hamısını birinci səhnəyə əlavə eləmişik. Görürsünüzmü? İkinci səhnə boşdur. Yəni bunların heç birini ikinci səhnəyə əlavə eləməmişik. Yəni mən nəyi demək istəyirəm? Məsəl üçün birinci səhnənizdə bayraq ekranda görünür. İkinci səhnənizdə məsəl üçün altdan yazı olur. Üçüncü səhnənizdə tamam başqa bir şey olur. Yəni bütün bunların hamısını özünüz üçün tənzimləyə bilirsiniz. Məsəl üçün gəlin ikinci səhnəyə keçək və buradan plus işarəsini vuraq. Buradan display capture seçək, ekran deyək buna da yenə ekran. Ekran dedik və OK dedik. Ekranımız quraşdırıldı və buradan yenə də bayaqki tənzimlənirlər və OK dedik. Ekran halardır da görünür. İstəyirəm ki, misal üçün bir dənə də browser pəncərəsi açım. Buradan deyir ki, browser. Deyir, adı nə olur? Browser, browser olsun. OK. OK dedik və deyir ki, hansı pəncərəni deyir mən hal-hazırda göstərim. Misal üçün, bu dəqiqə OBS-in saytını göstərir mənə. Misal üçün, mən deyirəm ki, yox, OBS-in saytını göstərmə. Misal üçün, Vali Aliyev .jimdofree.com. Misal üçün, mən bu saytın görünməyini istəyirəm. OK dedim. O bir müddət məndən vaxt istəyir. Deyir, o saytı axtarıram, tapıram. Və burada həmçinin lokal faylı da göstərə bilərsiniz, daha yeri gəlmişkən. Yəni, lokal faylı da eləmək olur bunu. OK dedik. Baxın, bu şəkildə hər hansı bir sayt vermişsinizsə, həmin saytı açacaq və ekrana qoyacaq. Hal-hazırda mənim saytımla bağlı bir dənə xırda problem yaranıb. Böyük ehtimal ki, saytımı aça bilmədi. Yaxşı, bu buna başqa bir sayt, misal üçün edu.gov.az işi yazır. Açmışdı mənim saytımı. Baxın, biraz gecikir, amma ümumiyyətlə yəni açır. Yəni, görüntü olaraq aça bilir onu. Baxın, hər hansı bir saytı açıb, ora qoymağını təmin edə bilirsiniz. Misal üçün, mən buradan cancel vursam əgər,
Baxın, görürsünüzmü, mənim saytım buradan göstərməyimə imkan verir. Amma sayta müdaxil eləmək olmur, bunu deyək. Misal üçün, mən buradan sayta müdaxil eləyə bilmirəm. Çünki bu sadəcə görüntü olaraq gəlir bura. Yəni, videonun içərisində görüntü olaraq qoya bilirsiniz. Bunu nə üçün istifadə edə bilərsiniz? Misal üçün, counter istifadə edəcəksinizsə, yəni sayğac və ya hər hansı bir yarışdırsa, oyundursa, onu da özünüzə paralel olaraq ekranın bir tərəfində qoya bilərsiniz. Və ya iki səhnə yerləşdirə bilərsiniz. Bir səhnədə həmin o şeylər, ikinci səhnədə sizin ekranlar və səhnə keçidləri ilə bunları özünüz tənzimləyə bilərsiniz. Bunu da göstərdiyimi düşünürəm və OBS haqqında bilməli olduğunuz vacib başqa bir şey də qalmır. Yəni, bu qədər idi, tənzimləməli və s. Məncə, videonu artıq burada yekunlaşdırmaq lazımdır. Saxlayaq video zəbsimizi. Nəsə əlavə suallarınız olsa, bunlarla bağlı da təbii ki, yenə əlavə videolar çəkməyə hazırıq. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.